Silahlar deyil, sosial şəbəkə üzərindən ciddi təhlükə yaradır, Fazil Mustafa deyir. İnternet üzərindən gələn təhdidlərlə bağlı qanunvericiliyə mütləq dəyişiklik edilməlidir. Bu təkliflə Milli Məclisin deputatı Fazil Mustafa 7-ci çağırış parlamentin faiz sessiyası üzrə sentyabrın 30-da keçirilən ilk plenar iclasında çıxışı zamanı deyib. O qeyd edib ki, hibrid təhlükələr bugün Azərbaycan üçün ciddi narahatlığa çevrilibdir. Artıq xaricdə yaşayanlar silahla deyil, sosial şəbəkə üzərindən ciddi təhlükə yaradır. Bu istiqamətdə qanunvericilik bazasının daha da təkmilləşdirmək barədə düşünməlidir deyə Fazil Mustafa bildirib. Və yeri gəlmişkən dostlar, xaricdən kimi nəzərdə tutur bu hibrid təhlükələr? Artıq xaricdə yaşayanlar, deyir, silahla deyil, sosial şəbəkə üzərindən ciddi təhlükə yaradır. Və sizcə Fazil Mustafa kimi nəzərdə tutur, əziz dostlar? Və deputatın dedikləri ilə bağlı fikirlərinizi yazın. Hansı təhdidlər ola bilər, hansı təhlükələr ola bilər? Və elə xaricdən söz düşmüşkən, bugün bir paylaşım var. Vidadi İskəndərli, yəqin ki, xaricdən demək, YouTube səhifələrindən ən radikal çıxışları ilə bağlı siz onu tanırsınız. Vidadi İskəndərli Fransada bıçaqlandı, belə bir xəbər yayılıbdır. Sosial şəbəkələrdə yayıblar dostlar. Vidadi İskəndərli Fransada bıçaqlandı. Fransada mühacir həyatı yaşayan Vidadi İskəndərli bıçaqlanıb. Bu barədə jurnalist Qənimət Zahid sosial şəbəkə hesabında məlumat yayıb. Jurnalist aşağıdakıları bildirib. Fransada Mülyuz şəhərində yaşayan Vidadi İskəndərli bugün səhər saatlarında naməlum adamların hücumuna məruz qalıb. Hücum edənlər səhər saat 7:30 radələrində onun yaşadığı evin pəncərəsini qıraraq içəri giriblər və Vidadi İskəndərliyə çox sayılı bıçaq zərbələri vurublar. Vidadi İskəndərli indi reanimasiyadadır. Durumu ağır olaraq qiymətləndirilir. Bugünkü xəbərdə dostlar. Davam edirəm əziz dostlar. Yəqin ki, son məlumat. Həyatdadır, sağdır. Bu barədə informasiya yoxdur. Olarsa sizin diqqətinizə çatdıracaq. Dostlar, Siyavuş Novruzov onları tənqid etdi. Kimi tənqid etdi dostlar? Hər əlinə bir telefon götürüb müəllimi çəkir. Siyavuş Novruzovda maraqlı açıqlamalar var və banklarla bağlı. Demək, əvvəlcə dostlar, demək, Siyavuş Novruzovun banklarla bağlı insanların etimadından sui-istifadə edən kimlərsə var, onları tənqid edir. Siyavuş Novruzov deyir, vətəndaş banka etibar edir, amma kartından pul çıxarılır. Bələdiyyə üzvlüyünə namizədlə prezidentliyə namizəddən eyni sənədlərin tələb edilməsi düzgün deyil. Bununla bağlı seçki məcəlləsinə dəyişiklik edilməlidir. Bunu Milli Məclisin bugün keçirilən iclasında Parlamentin Regional Məsələlər Komitəsinin sədri Siyavuş Novruzov bildirib. Siyavuş Novruzov vətəndaşların kartından pulların çıxarılması hallarının yayılmasına diqqət çəkib. Texnologiyalardan istifadə edərək vətəndaşların pensiyalarının
pullarının, bank kartlarının mənimsənilməsi narazılıq yaradır. Bunun qarşısı alınmalıdır. Vətəndaş banka etibar edir, kartından pul çıxarılır. O, bir söz ifadə işlədən müəllimlərin üzərinə düşülməsini, işdən çıxarılmasını da düzgün saymayıb. Hörmətli izləyicilər, sizin içərinizdə bankdan pulları çəkilən şəxslər varmı? Bank dələduzluğu ilə üzləşən insanlar varmı aranızda? Varsa çox xahiş edirəm, yazın və rəylərinizi oxuyub səsləndirəcəm. Siyavuş Novruzov daha bir açıqlaması var. Hər əlinə bir telefon götürüb müəllimi çəkir. Siyavuş Novruzov deyir ki, müəllimlərin hüquqları mütləq müdafiə olunmalıdır. Hərə əlinə bir telefon götürüb müəllimi çəkir. Ola bilsin ki, müəllimlərində arasında pisləri olsun, amma müəllim şagirdə söz deyəndə valideynin onun üstünə hücum çəkməsi, müəllimin cəzalandırılması halları olmamalıdır. Onlar xalqın övladlarına dərs verir, öyrədir. Ola bilər ki, müəllim hansısa ifadəni düz demir, amma onun hüquqları müdafiə olunmalıdır. Siyavuş Novruzov deyir. Və dostlar, burada bir nüans var. Siyavuş Novruzov deyir ki, yəqin ki, bu nazirliyə bir işarədir. Deyir, o bir söz ifadə işlədən müəllimlərin üzərinə düşülməsini, işdən çıxarılmasında düzgün saymayıb. Bilirsiniz bu nəyi demək istəyir, dostlar? Və mən də dəstək verirəm. Çalışın ki, siz də dəstək verin, dostlar. Müəllimlər yerli və yersiz. Ən çox da yersiz linz olunur. Müəllim ciddi təqiblərə məruz qalır. Azad fikrin ifadə edə bilmir. Yəni, belə hallarla biz tez-tez rastlaşırıq. Azad fikrin ifadə edə bilmir, təqibə məruz qalır. Rəhbərlik tərəfindən işdən çıxarılır. Belə hallar var. Bu yaxınlarda gördünüz. Leyla xanım, İmişli rayonunda səhv eləmirəmsə. İşdən çıxarıldı. Və bəzən müəllimlər şagirdlər tərəfindən telefona çəkilir. Sosial şəbəkələrdə yayılır. Ya kiməsə bir şillə vurur. Və kiminsə hansısa şagirdin üzərinə qışqırır. Dərslə bağlı tənbih edir. Mən elə gəlir ki, müəllimlərin gözümüzün qabağında bu dərəcədə linz olunması düzgün deyil, düzgün yanaşma deyil. Yəni, bugün, əziz dostlar, sosial şəbəkələr üzərindən istənilən adamı linz eləmək olar. İnandığınız, nə bilim, bəlkə də dünyada heç bir günahı olmayan insanları da linz eləmək mümkündür. Niyə? Azərbaycanda copy-paste xəstəliyi var da, dostlar. İngilisində copy-paste, rus dilində kopirovat vstavit. Kimsə kimsədən götürür və paylaşır. Məsələn, filan məktəbdə bir hadisə olub. Açıqlama almaq mümkün deyil. Bəzən jurnalistlərin imkanı xaricindədir. Yəni, informasiyanı tez bazar verir ki, IP qazansın, auditoriya qazansın. Amma bu düzgün yanaşma deyil. Bir rəy öyrənmək lazımdır. Bu müəllim bu hərəkəti edibmi? Bu şagirdi döyübmü? Günah kimdə olubmu? Biraz sual küsurludur. Yəni, müəllim və şagird arasında. Bəli, yerini bilməyən müəllimlər də var. Onun da səbəbini izah edirəm, dostlar. Məsələn,
Elə dünən bu mövzuda söhbət olubdu. Deyirlər, bir müəllim vardı. Siqnalın arxasıca da küçədə maşın sürür. Görürsən ki, tıxacda amma siqnal verir. Mənə sual verdilər. Dedim, əvvəl məsələn, insan fikirləşirdi ki, mən jurnalist olacam. Müəllim olacam. Hüquqşünas olacam, hərbçi olacam, polis olacam, topoqraf olacam. Və testlər imtihan verir, sıralama sayı. Hüquq fakültəsi, jurnalistika fakültəsi, müəllim sıralama sayıla. Yəni, ixtisaslar artıq bugün son illər testli müsbət xüsusiyyətləri çoxdur. Amma təsadüfən o peşəyə gələnlər ki var, o peşəyə bağlana bilmirlər, dostlar. Bu amil də var. İndi hər halda mən Siyavuş Novruzovun bu açıqlaması müsbət qiymətləndirirəm.